lazım, yer kimə gərək, üstündən nur saçan günəşi yoxsa, soyuq daşa bənzər sinədə ürək, dünyanı qızdıran günəşi yoxsa. Bulutlar dağılın, dumanlar qaçın, kim deyir tüstülər boğur günəşi, açın qoynunuzu üfüqlər, açın, doğur millətimin, doğur günəşi. Allah vergisidir, Tanrı payıdır, yanır zaman zaman olur beləcə, bütün ürəklərdən keçir, qayıdır, bütün çiyinlərə qonur beləcə. Kökü torpaqdadır, tərabətdədir, işsiz iş saatı, iş günü yoxdur, bütün fəsillərdə hərəkətdədir, yaz günü, yay günü, qış günü yoxdur. Allahım, bu xalqa xilaskar yetir. Ona söylənəsi ağrım, acım var. Oğul deyə-deyə sızlayan anam, qardaş deyə-deyə yanan bacım var. Havalı dağların havası kimi, insanı yaşadan hava, su kimi, bugün xilaskara ehtiyacım var. Allahım, bu xalqa xilaskar yetir, istər yerdən çıxard özüm bilərsən, istər göydən indir özüm bilərsən, məsləhət sənindir özüm bilərsən. İstər Cavanşiri qaldır yerindən, istər Xətaini təzədən gətir, yetir nəvəsini Dədə Qorqudun qədim tarlamıza təzədən gətir, baş ver başımızda tac ola bilsin, ruh ver qolumuzda güc ola bilsin, sevgi ver dost ilə könül bağlasın, nifrət ver düşmənlə öc ola bilsin, dönsün nəsillərin ziyarətinə, Məkkə ola bilsin, hac ola bilsin, ayrı seçkiliyin, tərəfkeşliyin taxtını bir yolluq devirmək üçün, adamı insana, kütləni xalqa, tayfanı millətə çevirmək üçün, Allahım bizə bir aqsaqqal yetir, Allahım bu xalqa xilaskar yetir. Prezident and içən gün sular gərək durula, Allah özü insanın paklığına vurula, yaxınlar doğmalaşa, doğmalar əzizlənə, dağların çeşməsi tək könüllər təmizlənə, torpağın hər qarışı işıqlana, nurlana, vətəni xoşbəxt görə, vətəndaş qürurlana. Prezident and içən gün xalq onu öz bəxtinə zirvə bilər, şah bilər, Allahdan aşağıda ulu səcdəgah bilər. Prezident and içən gün gərək bütün arzular bir nöqtədə birləşə, biləklər polatdaşa, yumruqlar dəmirləşə. Prezident and içən gün millət ayağa dursun qədimi bir nizamla, əskəri intizamla. Prezident and içən gün gərək onun səsinə dağlar, daşlar səs verə. Bu səs möcüzə kimi diriyə əbədiyyət, ölüyə nəfəs verə.
Prezidentin andını hər kəs öz andı kimi gərək müqəddəs bilə. Allahın tərəfindən bəndənin ürəyinə enib gələn səs bilə. Sinəsi qanlı oxdu bugün Azərbaycanın. İkinci yolu yoxdu bugün Azərbaycanın. Prezident andışan gün təkcə prezident deyil, gərək millət andışə. Xaliqinə əl açıb bütün xilqət andışə. Andışa şəhidlərin türbəsinə, qəbrinə, andışa anaların dözümünə, səbrinə, andışa gəlinlərin kədərinə, yasına, andışa bu torpağın əbədi xilasına, andışa nənələrin ocağına, qoruna, andışa and yerimiz babaların göruna, andışa yetimlərin fəryadına, ahına, diz qoya torpağına, üz tuta Allahına, andişə Xocalıda axıb gedən qanlara, andişə gün tək yanan işıqlı vicdanlara. Sizin adınızı hamı pisə çəkir və aybınıza gəlmir, utanmırsınız. Yoldaş Əliyev. Əşi, utanmırsın, nə yoldaş Əliyev? Mən sizə eşitmək istəmirəm. İnsafınız yox, namusunuz yox, qeyrətiniz yox. Qaşqına baxıram, üşüyür canım. Candan can ayrılır, qandan qan qaçır. Sanıram qaçqının biri də mənəm, torpaq ayağımın altından qaçır. Qaçqını hələ ki öz beşiyinə, isti yuvasına yetirəmirik. Qaçırıq sərt sözün şapalağından, danlağın yükünü götürəmirik. Niyə bu kişinin adını hamı çəkir, sən üzvü görmürlər? Səni bura nə təyin eləmişəm mən? Ayb olsun sənə! Hər oğul özünü əskər eləsə, hər kişi evini səngər eləsə, hər kəs qəzəbini xəncər eləsə, qaşqın olardı mı görəsən alın? Hamı bir nəfərə çevrilə bilsə, rəhbərlik rəhbərə çevrilə bilsə, bir kəsin ağrısı hamıya çatıb, bəşəri kədərə çevrilə bilsə, aşkın olardı mı görəsən Allah? Göydən yerə mərhəmət var, Haqqa doğru hərəkət var, Bircədə sifət Məkkədə, Sevgi şərəngi toxuduq, Ətir daddıq gül qoxuduq, İmama rəhmət oxuduq, Yezidə lənət Məkkədə. Geyindi ehram paltarı, ağlığı dağların qarı, yeridik qibliyə sarı, qıldıq ibadət Məkkədə. 1400 ildir ki ziyarətdədir, 1400 ildir ki öpülür bu daş, ətrə, təravətə, nura çevrilib
bütün yeryüzüne səpilir bu daş. Üzümü döşədim, alnımı qoydum, üstündə dualar oxunan daşa. Mənim də əllərimdə idi toxundu, Peyğəmbər əlləri toxunan daşa. Ulu Tanrım, varlığımı bu imana layiq elə. Peyğəmbərin damarından axan qana layiq elə. Dözüm mindir əzabına, hər haqqına, hesabına. Canım qurban kitabına, canı cana layiq elə. Haqqın yerdə nişanıyam, övliyalar mehmanıyam. Hər kimim ki heyranıyam, o heyrana layiq elə. Mənim hissim, mənim fikrim haq yolumdan dönməyəcək. Millətimə, ümmətimə məhəbbətim sönməyəcək. Haqqı səpə bilməyənlər həqiqəti dərə bilməz. Heç kəs məni əqidəmdən, yolumdan döndərə bilməz. Varlığımı bu imana layiq elə. Peyğəmbərin damarından axan qana layiq elə. Dözüm minbir əzabına, hər haqqına, hesabına. Canım qurban kitabına, canı cana layiq elə. Qayaların sinəsindən qalxan atəşə layiqsən, gedən vaxta, gələn günə, doğan günəşə layiqsən. Əziz bacılar, qardaşlar, əziz həmvətənlər, xalqımız üçün, millətimiz üçün milli həmrəylik lazımdır. Vətəndaş həmrəylik lazımdır, birlik lazımdır. Son 5-6 il içərisində Azərbaycan xalqı bir çox sınaqlardan keçdi. Bir çox əzab-əziyyətlərdən keçdi. Müharibə bir tərəfdən, sosial-iqtisadi böhran ikinci tərəfdən, Azərbaycanın daxilində olan ayrı-ayrı siyasi qubbələrin bir-birinlə vuruşması, hakimiyyət uğrunda mübarizə aparması bir tərəfdən Azərbaycan Respublikasının daxilində ictimai-siyasi vəziyyəti son illər gərginləşdirmişdir. Bizim xalqımız əsrlər boyu çox imtihanlardan, çox sınaqlardan keçibdir. Ancaq xalqımızın dözümlüyü, xalqımızın bütün bu çətin devirlərdən sərişdə ilə çıxmaq qabiliyyəti xalqımızı yaşadıb bu günlərə gətirib çıxardıbdır. Bizim xalqımızın qarşısında böyük və gözəl gələcək günlər var. Mən güman edirəm ki, o gələcək günləri də biz sizdən görəcəyik. Gələcəyə doğru inanla gedəcəyik. Gəlin şöhrət havasını dayandıraq. Gəlin stol davasını dayandıraq. Bizim üçün bircə dava meydanı var, Qarabağdır. Bizim üçün torpaq, hava meydanı var, Qarabağdır. Nə qədər ki tufanlara sinəmizi gərməmişik, nə qədər ki yağların cavabını verməmişik, gözün rahat uyumağa haqqı yoxdur. Əlin işdən soyumağa haqqı yoxdur. Vaxtın hədər əriməyə haqqı yoxdur. Xalqın susub kirməyə haqqı
haqqı yoxdur. Ver elini, nura dönsün bu hayat. Ver elini, ışıklansın kainat. Ver elini, susturulsun silahlar. Ver elini, temizlensin günahlar. Kara kara bulutları dağıdak. Ver elini, üze gülsün sabahlar. Чувством волнения и гордости я выступаю перед вами с трибуны самого авторитетного международного форума. Впервые президент независимого Азербайджана представляет мировому сообществу свою страну, которая признана этим сообществом и вошла в него на правах равной среди равных. Азербайджанский народ веками стремился к свободе. После распада Советского Союза он приобрел национальную независимость. Республика наша твердо встала на путь строительства правового, демократического, цивилизованного государства. Все это сложный процесс, дело не одного дня, но мы последовательно идем к поставленной цели, и за короткий период сделано немало, созданы все условия для формирования правового демократического общества. В нашей республике уже существует многопартийная система, прочно утвердилась в принципе политического плюрализма, свободы личности, слова, печати, совести, защита прав человека и верховенства закона. Azərbaycanın vətəndaşları bu ağır dəqiqələrdə
Mən sizə müraciət edirəm. İndi bizə gəlib çatan siqnallar onu göstərir ki, artıq Bakı şəhərində Azərbaycanın devlətçiliyi təhlükə altındadır. Ayrı-ayrı düşmən qüvvələr, silahlı qüvvələr devlət çevrilişinə başlayıblar. Ona görə də nə qədər gec olsa da, nə qədər sizin üçün çətin olsa da, mən sizi qalxmağa dəvət edirəm. Əziz Bakılılar, əziz Bakı vətəndaşları, əziz Bakı sakinləri, kim Azərbaycanın müstəqilliyini, devlətçiliyini qorumaq istəyirsə, mən onu Azərbaycan Respublikasının prezident aparatının önünə dəvət edirəm. Siz ey Azərbaycanın düşüncəli başları, vətənə sahib olan əsl vətəndaşları, siz ey torpaq sinəsi şumlanıb əkilənlər, qəlbinə oğul dağı, qız dağı çəkilənlər, bugün mənim ürəyim Azərbaycan boydadır. Ürəyim Azərbaycan, bütün cəhan boydadır. Uğrunda illər boyu sərt qayalar çapdığım, qanımın bahasına qazandığım, tapdığım, azadlıq dediyimiz ən müqəddəs neyməti, əqidəni, inamı, hünəri, cəsarəti, zərin zorun gücünü əlimdən almaq üçün, yüksələn bir bayrağı ayağa salmaq üçün ölən var, sıxılan var, yanan var, yaxılan var. Bu boyda məmləkəti daşı ilə, qayası ilə, min illik tarixi ilə, min illik mayası ilə yağlı bir sərvət kimi vəzifiyə satan var. Nə qədər quldur qaçaq, nə qədər şarlatan var. Torpaq satdı, doymadı. Meşə satdı, doymadı. Laçın satdı, doymadı. Şuşa satdı, doymadı. Millətin düşmənləri indi də millət satır. Dövlətin düşmənləri indi də dövlət satır. Aziz! Aziz bacılar, qardaşlar, əziz həmvətənlər, əziz bakılılar. Mənim çağırışımla bu gecə vaxtı yuxunuza xəral qataraq, istirahatınızı pozaraq buraya, Prezident Sarayının qarşısına Azərbaycanın devlətçiliyinin qorunması naminə toplaşdığınıza görə sizə səmimi qəlbdən təşəkkür edirəm. Çox sağ olun. Siz Azərbaycan vətəndaşları bir il bundan öncə oktyabr ayının 3-də mənə böyük ehtimad göstərdiniz. Məni müstəqil Azərbaycan Respublikasının prezidenti seçdiniz. Bir ildir ki sizin ehtibadınızı doğrultmağa çalışaraq mən Azərbaycan Respublikasının müstəqilliyini möhkəmlətmək üçün Azərbaycan xalqının vəziyyətini yaxşılaşdırmaq üçün Azərbaycan Respublikasının torpaqlarını qorumaq üçün əlimdən gələni etmişəm. Bunu özüm üçün şərəfli borc bilirəm və
Azərbaycan xalqına xidmət göstərməyə imkan olduğuna görə özümü xoşbəxt hesab edirəm. Atalardan qalmış müdrik söz var. El gücü sel gücüdür. Mənim də dayağım, güvəndiyim mənim xalqımdır. Sizsiniz. Hansı ildə doğuldun, o ilə qurban olum. Hansı gündə dil açdın, o dilə qurban olum. Sığalıma yatmayan, qaşlarıma çatmayan, hələ daraq tutmayan telivə qurban olum. Ay ömrün xoşbarı, yarı dünyadan yarı, sındır oyuncaqları, əlivə qurban olum. Torpaq müqəddəs ana, Hopsun iliyə qana, bağlan Azərbaycana, elimə qurban olum. Aziz Azərbaycan xalqı, son günlərdə baş vermiş hadisələr, Son illərdə Azərbaycanın müstəqilliyini qırmaq üçün, Azərbaycanı müstəqil yoldan çəkindirmək üçün, Azərbaycanın müstəqil yoldan getməyin qabağını almaq üçün, Azərbaycanın daxili ictimai sabitliyini pozmaq üçün baş vermiş hadisələrdir. Ancaq bu hadisələr ümumiyyətcə Azərbaycanı dağıtmaq, Azərbaycanı parçalamaq, Azərbaycanı müstəqil dövlət kimi məhv etmək üçün qurulan planların bir hissəsidir. Ancaq hamı bilsin, bu planların heç birisi həyata keçməyəcək. Azərbaycan xalqı buna imkan verməyəcək. Qəhrəman Azərbaycan xalqına eşq olsun. Yoldan ey yol kesen, gelir mağrur Azerbaycan, gelir cesur Azerbaycan, nur ve billur Azerbaycan, dar gözlerin görmediği tamam yeni Azerbaycan, varlığımda od yerine gezen kanım Azerbaycan, zulümlere, zalimlere yağı kanım Azerbaycan. Çağırır Zəngəzur, səngərdə bərk dur, vur deyir göyçə, zərbəni bərk vur. Laçınım, Xocalım, Kərkicahanım, Turşsu, Şuşa adlı sonsuz ümmanım, intiqam hissiyle alışıb yanır, intiqam fışqırır yaralı dağlar, qanları çaylara qarışanlarım, Dağılan tifaqlar, sönən ocaqlar, Qaçqın taleyi ilə barışanlarım. Qalıbsa canında bircə damla qan, İnanma saxtakar sülhbazlara sən, Şuşadan, Laçından əl çəkən inan, Kör olar əl çəkər iki gözündən. Yalnız Ulu Türkə inamın olsun, Heydər Atatürkə İnamın olsun, bugün Qarabağda, sabah Göyçədə, qələbə ən böyük inamın olsun.
Heydər Əliyev haqqında danışan ağıllı adamlar, onun haqqında söz deyən ağıllı adamların əksəriyyətinin bir sözü var onun haqqında. Mən də o sözün altından imza atıram. Heydər Əliyev hakimiyyət ustasıdır. Həqiqətən o hakimiyyət ustasıdır. Bilirsinizmi, vətəni sevmək bir şeydir. Vətənə qulluq etmək, vətənə xidmət etmək, vətənə rəhbərlik etmək, milləti idarə etmək tamam başqa şeydir. Heydər Əliyev bunun ustasıdır. İdarə etmək ustasıdır. Millətə düz yol göstərmək ustasıdır. Əgər biz cümhuriyyətimizin gələcəyini düşünürüksə, müstəqilliyini saxlanmaq niyyətindəyiksə, yalnız bu şəxsin varlığına və mənliyinə güvənməliyik. Artıq başqası yox. Bu, Master Bluff. Mənim digərimin şoxunu Heydər Əlizoğlu, bizim Respublikamızın prezidenti, Ankara'da və İstanbul'da dedi. Ondan əvvəl Mitterrand'la görüşdə, Fransa'da bildirdi. O səfərdə mən də var idim. Yəni onun ürəyindən keçən duyğular mənim milli duyğularımdır, ürəyimdən keçənlərdir. O nədir? O deyir ki, Azərbaycan əskəri bugün öz torpağının ləyaqəti uğrunda vuruşan bir qüdrətdir. Amma erməninin buna haqqı yoxdur, o qəsbikardır. O çəkilməlidir, cəhənnəm olmalıdır Azərbaycan torpağından. Erməninin nə ölümü var Kəlbəcərdə, nə ölümü var Cəbrayılda, erməninin nə ölümü var Laçında, Şuşada. Əvvəl rədd olsun, cəhənnəm olsun, ondan sonra biz girişək danışıqlara. Ölümsüzüm, ölüməzim, əbədi dirim mənim. Gür ocaqlar yandıran ocağım, pirim mənim. Yüz minlərin içində minim yox, birim mənim. Allah özü də təkdir. Baxma meydanda təksən, sən qalib gələcəksən. Haqsızlığın içində boğulan axlar da var. Səddi keçilməz olan ağır sınaqlar da var. Kürəyinə sancılan qanlı bıçaqlar da var. Əlindən, ayağından çəkən alçaqlar da var. Ağrıların, dərdlərin olsa da dağlarla tən, sən qalib gələcəksən. Qoşqar kəpəz ağrıdan qamətini əysə də, halal bərəkətinə haram əllər dəysə də, qapını axşam səhər qara yellər döysə də, bu torpaq başdan başa qandan libas geysə də, işıqlı yollarını tutsa da dumanla çən, sən qalib gələcəksən. Yerlə göy sənə qarşı siyaha sarsılsa da, müqəddəs sərhədlərin min yerdən yarılsa da, 7 milyon əskərin yarısı qırılsa da, qəhrəman oğulların alnından vurulsa da, istiqlalın yolunda zülüm, zillət də çəksən, istiqlala çatmağa xeyli həsrət də çəksən, sən qalib gələcəksən, sən qalib gələcəksən.
Ulu Tanrım olmazları ol eyle. Ulu Tanrım imanımı bol eyle. Ulu Tanrım menden sana yol eyle. Hakka doğru yol gedirem nebahtır. Ben indi bu size öp şehrini geçin, ondan sonra gider. Пишу эти стихи о родной стране, которая от других совсем не в стороне. Она тоже хороша, моя республика родна. Здесь я родилась, здесь живу, Баку столицу я люблю. Она полна добром и сказкой, и этим отличается от страны испанской. Здесь дедушка мой президент, какой хороший он, слов нет. Азербайджан он нас спасет, волшебной палкой обернет. И снова птичка запоет, и будет рад родной народ.